Salam değerli dostlar. Bugünleri sizin nəzərinizə bir gözəl şairin bir şiirini getirəcəm inşallah. Bolnis kəpənəkçisi, Borçalı elinin üzüğünün qaşı olan gözəl şairlər getirən bugün də həmən silsilədən gələn şair Binəlinin bir gözəl şiirini sizin nəzərinizə getirəcəm. Ona can sağlığı arzu edirəm sizlə mübahəm. Qələmi həmişə yazar olsun, xoşbaxt olsun. Thank you.
Ne de dostum, pas alın.